Yamacında sürüşmə zonası yenidən aktivləşib, hadisə nəticəsində bir yaşayış obyektinə, iki fərdi yaşayış evinə ziyan dəyib və bir avtomobil isə torpaq altında qalıb. Hazırda ərazidə təhlükəsizlik işləri aparılır. Bu uçqunu biz gözləyirdik, hər zaman ola bilərdi, çünki ərazidəki işlər hələ başa çatmayıb. Bildiyiniz kimi, axşam saatlarında Xəzər dənizində 4.5 magnitudasında deməli zəlzələ baş vermişdir. Bu kifayət qədər güclü zəlzələ sayılır 4.5, çünki onu MKS 64 şkalasına çevirəndə təqribən 6 bala yaxın gücə malikdir. Dağıntı gücünə malik bir zəlzələdir və bildiyiniz kimi həmin zəlzələ ilə eyni vaxtda baş vermişdir bu sürüşmə. Deməli o zəlzələnin titrəyişləri, detonasiyası bu ərazidə o sürüşməni daha da aktivləşdirmişdir. Ərazidə heç bir kanalizasiya işləri aparılmadığından həmin binaların və obyektlərin işlətdiyi sular hamısı Şambo deyilən yeraltı rezervuarlarda toplanıb və bunlardan çoxlu sızıntılar baş verir. Bizim tərəfimizdən Yaponiyadan sürüşmə sahələri üzrə, sürüşmə hadisələri üzrə mütəxəssislər dəvət olunmuşdur. Onların məsləhəti ilə burada layihə işləri aparılmışdır. Layihədə deməli həmin ərazidəki artıq yükləri götürmək üçün terraslama və o terrasların istinad divarlarının ankerləmə işləri aparılmağa layihəsi elə olunmuşdur və işlərin icrasına başlanmışdır. Sürüşmə hadisəsi əsasən təbii amillərin təsirindən baş vermişdir. Belə ki, sərt və mayılı yamacın olması, sonra ərazinin geoloji quruluşunda iştirak edən suxurların fiziki-mexaniki xüsusiyyətləri və son aylar əraziyə düşən intensiv atmosfer yağıntıları onsuz da sürüşməyə meyilli olan ərazidə sürüşmə prosesi yaratmışdır. Ərazidə təbii amillərlə bərabər texnogen amillərin də, yəni sürüşmənin baş verməsində texnogen amillərin də rolu qaçılmazdır. Belə ki, yamacın yuxarı hissəsində fərdi yaşayış evlərindən təsərrüfat sularının axıdılması belə ki, prosesin dinamikasını öz təsirini göstərmişdir. Hazırda əməkdaşlarımız tərəfindən proses öyrənilir, yəni sürüşmənin parametrləri, ölçüləri, dərinlik ölçüləri, baş vermə səbəbləri aydınlaşdırılır. Bu birinci dəfə deyil, 19-cu əsrdə də olub, 20-ci əsrdə də olub, bundan sonra da olacaq. Amma hər halda araşdırmalıyıq səbəbi və deməli birinci növbədə ekspertlər bütün bu prosesi öyrənib, rəsmi məlumat bizə təqdim etməlidirlər. Yəqin ki, Bakı Şəhər İcra Hakimiyyəti, Rayon İcra Hakimiyyətinin məsul kişilərinin iştirakı ilə, Fövqəladə Hallar Nazirinin nümayəndələri ilə, hər halda indi danışıqlar aparılır. Tədbirlər hazırlanır və ardıcılıqla onları reallaşdıracaq.